Prezident İlham Əliyevin Axsuya səfəri zamanı dövlət başçısı ilə görüşən sakin Həcər Zamanovanın nəvəsi Türkiyəyə göndərilib. Gözündə müalicə almağa ehtiyacı olan 1990-cı il təvəllüdlü Murad Zamanov bu gün Heydər Əliyev fondunun dəstəyi ilə Türkiyəyə yola salınıb. Cənab Prezidentimiz İlham Əliyevin göstərişindən sonra Heydər Əliyev fondunun köməyi ilə mənə ölkəmizdə bir çox nüfuzlu özəl klinikalarda və Akademik Zərfə Əliyev adına Milli Oftalmologiya Mərkəzində müayinədən keçirdilər. Qərarı alındı ki, müalicəm Türkiyədə davam etdirilsin. İstanbulun ən tanınmış özəl klinikalarından birində müayinə olunacağam. Ondan sonra səhhətimdə yaranan problemin aradan qaldırılacağına əminəm. Mən yüksək səviyyəli diqqətə və qayğıya görə bir vətəndaş kimi cənab Prezidentimiz İlham Əliyevə və birinci vitse-prezident Mehriban xanım Əliyevəyə öz dərin minnətdarlığımı bildirirəm. Heydər Əliyev fondu mənim qısa zamanda sağlamlığıma qovuşmağım üçün hər cür köməklik göstərib deyə Murad Zamanov bildirib. Xatırladaq ki, Muradın nənəsi prezidentlə görüşündə valideynlərini itirmiş nəvəsi ilə bağlı məsələni qeyd etmişdi. Qadın bildirmişdi ki, nəvəsinin bir gözü tam görmür, digər gözü isə çox zəifdir. Ölkə başçısı isə sakinə cavabında məsələnin həll ediləcəyini qeyd etmişdi.